Salam əziz uşaqlar, mən Günel Məmmədova. Bu günləri Azərbaycan dilindən Yahya Kərimovun 1-ci sinif test vəsaitindən testlər işləyəcəyik. Səhifə 92-dən başlayacağıq işləməyə. Testə başlamazdan əvvəl sizə bir bölmə haqqında izah vermək istəyirəm, sonra isə keçdiyimiz bölmə haqqında testlərimizi həll edəcəyik. Demək, birinci uşaqlar, gəlin baxaq, söz nədir? gəlin qaydasını oxuyaq, sonra isə onun izahına baxaq. Söz hərflərdən meydana gələn və məna kəsb edən kəlmənin sinonimidir. Daha geniş desək, söz səslərdən əmələ gələn müəyyən məna, his, həyecan bildirən səs birləşməsidir. Uşaqlar baxın, bir dənə söz deyirəm, kitab. Kitab. Kitab demək nədən yarandı? Ya, ə, bura yazıram, bir dəqiqə. Kitab. Görürsüz, hərflər və səslər kitab birləşdi, kitab sözünə əmələ gətirdi və kitab sözü bir məna ifadə edir. Kitab nədir? O, içində məlumatlar yazılan, oxumaq üçün istifadə etdiyimiz bir əşyadır. Yəni onun mənası var. Ola bilər ki, Məsələn, mənası olmayan bir sözlə ifadə eləyə bilərik. Məsələn, ön balaca uşaqlar heçsə başa düşmür. Öz dillərində bir sözlər deyirlər, amma mənası yoxdur. Biz onu başa düşmürük. Amma sözün uşaqlar hərflər, səslər birləşərək müəyyən məna ifadə edir. Yəni biz sözü görər-görməz onun mənasını başa düşürük. Məsələn, ayaqqabı sözü yazılanda biz o saat başa düşürük ki, ə, ayaqqabı ayağa geyinib bayıra çıxmaq üçün gəzmək üçün istifadə etdiyimiz bir əşyadır və yaxud yəni sözlərin müəyyən mənası var, hərflər, səslər birləşir, söz yaradır. İndi gedirik söz birləşməsinə də. Söz birləşməsində qaydasını oxuyaq. Söz birləşməsi iki və ya daha artıq müstəqil sözün məna və qrammatik cəhətdən birləşməsidir. Uşaqlar baxın, biri var, məsələn, baxın iki dənə dəftər, kitab. Görürsüz, dəftər, kitab, məsələn, necə deyim? Qələm, Gəl, divan, Görürsüz, iki nələ sözü yan-bayan qoydum. Amma bunlar heç də bir-birindən məna bağlılığı olmadı. Amma söz birləşməsində, baxın, ağıllı uşaq, necə uşaq? Ağıllı uşaq. Ana Laylası. Ana Laylası eşidəndən kimi başa düşürük ki, ananın ıı, oxu, körpəsini yatıd뜨maq üçün oxuduğu Layla deyilir ağ dağ çiçəyinin ətri, yəni dağda bitən çiçəyin ətri görürsüz. Demək, istənilən söz yan-yana durmur. Bu sözlər müəyyən bir e, məna bağlığı olur onların arasında. Vətəni qoruyan əsgər, görürsüz, vətəni qorumaq şərəfi, vətəni şərəflə qoruyanda. Bunlar hamısı söz birləşməsi olsun. Demək, söz birləşməsinə nə dedik? İki və daha artıq müstəqil sözün məna və qrammatik cəhətdən birləşməsinə deyilir e, söz birləşməsi. Bitdi qaldı uşaqlar, cümlə, cümləndə deyilir. Cümlə deyərkən ən birinci deyirik ki, cümlə bitmiş bir fikir ifadə edir. Bir dəqiqə. Aha. E, bitmiş fikri ifadə edən söz və ya söz birləşməsidir. Cümlə vasitəsilə bir hadisə haqqında məlumat verilir, bir şey soruşulur, bir şey təhrik olunur. Cümlənin qurulmasında sözlərlə yanaşı söz birləşmələri də iştirak edir. Heç bir söz və ya söz birləşməsi bitmiş fikir ifadə etmədən cümlə şəklində düşə bilməz. Cümlə bir sözdən də ibarət ola bilər. İndi bunları dedik. İndi bunların nə demək olduğunu da izah edim. Uşaqlar, baxın, bir dənə söz deyirəm. Kitab. Kitab. Siz nəyə başa düşürsüz? Kitab. Hə, kitab. Neynə bu kitabı? Nə demək istəyirsiniz? Kitab. Görünsə məsələn müəllimə deyir ki, ay, kitab. Ayan fikirləşəcək ki, kitabı nəyinim, kitabı gətirim, yoxsa kitabı oxuyum, nə demək istədi. Amma desəm ki, Ayan kitabı oxu, artıq görürsüz, fikrin bitdi. Ayan o saat başa düşəcək ki, kitabı oxumaq lazımdır. Kitabı oxu. Demək, kitab sözü tək olanda bitmiş fikri ifadə eləmir, ona görə də bu sözdür. Amma qırmızı kitab, qırmızı kitab, Ayan qırmızı kitab. Ayan tez qırmızı kitabı götürəcək, amma başa düşməyəcək bu qırmızı kitabın nəyinəsin. Amma desəm ki, Ayan qırmızı kitabı gətir. Aha, o biləcək ki, artıq bitmiş fikr var burda. Qırmızı kitabı gətirmək lazımdır. Ona görə də deyirik ki, söz və söz birləşmələri, yəni bitmiş fikr ifadə etmədən cümlə ola bilməz. Yalnız məsələn bir də uşaqlar bunu çaşır ki, uşaqlar cümlə bir sözdən də, iki sözləndə, beş sözləndə ifadə oluna bilər. Məsələn, burada yazılmışdı səhərdir. Səhərdir. Məsələn, yuxudan ə, uşaq yuxudan durub deyirəm ki, səhərdir. Artıq bir sözümlə başa düşəcək ki, artıq səhər açılıb, səhər olub. Amma desəm ki, ə, məsələn, ə, səhər uşaq düzə səhərinə də ayağa qalxır. Bu nə, nə danışır? Amma ki desəm ki, qalxa ayağa artıq səhərdir, görürsüz? Fikrim bitdi. Artıq səhərdir, səhərdir. Yəni cümlə halına gətirmək üçün mütləq fikrimizi tamamlamalıyıq. İndi məlumat verdim sizə. İndi gəlin testləri işləyək. Bir dəqiqə söz e, testimizi də tapım. Səhifə 3 dəqiqə. Aha, elə 92-dən başlayaq. Verilmiş sözlərdən söz birləşməsi düzəldib yazın. Baxın, e, pomidor, çiçək, külək, hava, aşağıda da verilib, qırmızı, sarı, güclü, isti. Biz düzəldə bilərik. Birinci qırmızı pomidor qırmızı pomidor, virgül, sarı çiçək, güclü külək, isti hava. Görürsüz, bunlar artıq oldu söz birləşməsi. Qırmızı pomidor, sarı çiçək, güclü külək, isti hava. Aha, sonra keçirik ikinci. Qara bulud, dəcəl oğlan, qızıl payız, çalışqan şagird. Demək, sonra keçirik növbəti çalışmaya sözləri və söz birləşmələrini və cümlələrə uyğun sütunlarda yaz. Baxın, birinci sözümüz maşın. Maşın olacaq söz. Maşın söz. İkinci maraqlı hadisə. Maraqlı hadisə söz birləşməsidir. Payızdır. Payızdır görüşdüz fikrim bitib o oldu cümlə. Şaxtalı hava. Şaxtalı hava fikrim bitmədiyi üçün, amma 2 dənə söz birləşdiyi üçün söz birləşməsi olacaq. Dadlı yemək tatlı yemək iki söz birləşib amma məna cümlə bitmədiyi üçün olacaq söz birləşməsi. Qələm. Qələm görürsüz sözdür. Hərflər birləşib söz yaradıb. Dərslərimi oxudum. Dərslərimi oxudum. Cümlə. Vətən torpağı söz birləşməsi. Uşaq söz. Dəcəl oğlan söz birləşməsi. Mahnıya qulaq asdım. Cümlə. Səhərdir. Cümlə. Geniş otaq söz birləşməsi. Üçbucaq söz. Yağış yağdı cümlə. Məktəb söz. Sinif otağı söz birləşməsi. Kitab söz. İki dəsəkər söz birləşməsi. Yaz gəldi cümlə. Demək keçirəm növbəti işləməyə. Sütunlardakı sözləri düzgün birləşdirməklə söz birləşmələri düzəlt və verilmiş sətrlərdə yaz. Demək, demək birləşdirəcəksiniz. Ə, e, demək nə ney, edəcəyik? Sinif, ə e, baxın, burada rəngli şəkil olub. Sonra şirin meyvə ola bilər. Şirin meyvə. Gəl elə mən də yazım. Bir dəqiqə. E, ha, hə, 1-ci-dən başlayaq onda. Sinif otağı yazaq. Sinif otağı bəlkə bu xəttə artıq qaldım o tağa Sonra ikinci hiləgər tülkü Tülkü Son növbəti yaşıl yarpaq söz birləşməsi olacaq yaşıl yarpaq Görürsüz uşaqlar. Müəyyən bir yaşıl yarpaq e, birlə məna ilə birləşiblər bunlar. Rəngli şəkil. Şəkil. Sonra şam, şam ağacı. Sonra şirin, şirin meyvə. meyvə. Seçək uşaqlar təhliqəli yazacaqsınız dəftərlərinizdə. Sinif otağı, güləgər tülkü, yaşıl yarpaq, rəngli şəkil, şam ağacı, şirin meyvə. Sonra keçirik növbəti çalışmaya. Cümlələrdə işlənmiş söz birləşmələrini seçib yaz. İndi bizə söz birləşmələrini seçməliyik. Bizə cümlə veriblər. Biz bu cümlələrin içindən söz birləşmələrini tapıb yazmalıyıq. Yenə mən də bir qoyuram, yazıram. Bağın havası sərindir. Bağın havası olacaq söz birləşməsi. Bağın havası. Mhm. 2-ci. Uşaqlar ağacdan quş dənliyi astdılar. Demək, burada olacaq quş dənliyi. Sonra keçirəm 3-cü cümləyə. Heyvanxanada vəhşi heyvanlar vardı. Burada olacaq vəhşi heyvanlar. Heyvanlar. Sonra 4-cü. Ə, e, məstanın dırnaqları itidir. Məstanın dırnaqları. Məstan böyük olduğu üçün, yəni heyvanın xüsusi ismi olduğu üçün böyük hərfi ilə yazılacaq. Məstanın tırnaqlara. Hara. Aha, sonra keçirik 5-ci cümləyə, oxuyuram 5-cünü. Pəncərədə gül dibçəkləri düzülmüşdü. Gül dibçəkləri olacaq. Gül dibçəkləri. Uşaqlar, siz yazarsınız. Vaxt çox gedir, yazın. Sonra 6-cı, sonuncu Azərbaycan dili incə zərif dildir. Azərbaycan dili. Dili. Demək, bu cümlələrdən söz birləşmələrini seçdik və yazdık. Demək, oldu bağın ə, havası, quş dənliyi, vəhşi heyvanlar, məstanın dırnaqları, gül dibçəkləri Azərbaycan dilə. Sonra keçirəm növbəti çalışmaya. Aşağıdakı sözləri seçərək aid olduğu sütunlarda yaz. Demək Niye uşaqlar üstünlərdə yazacaqsınız. Mən e, hər birini ayrı-ayrı yazmıram ki, vaxt çox getməsin. Oyuncak. Bax, birinci sözümüz oldu oyuncaq. Oyuncak olacaq söz. Oyuncak. Nə söz? Geniş otaq söz birləşməsi. Payızdır cümlə. Karandaş söz. Oxuyuram cümlə. Pərdə söz. Gözəl qız söz birləşməsi. Səhərdir cümlə. Qalın kitab söz birləşməsi. Yaxşı oxuyur. Yaxşı oxuyur cümlə. Üzüm söz. Ana Laylası söz birləşməsi. Aha, bu tapşırığımız bitdi. Bu səhifə 93 idi, indi 94-ü tapaq. 94 bir dəqiqə. 94. Aha, baxın burada. Bir sözdən ibarət olan cümlələri birinci, 2 və daha artıq sözdən ibarət olan cümlələri ikinci lövhədə yaz. Gəlin biz də yazaq yazdır. Baxın, birinci lövhədə yazacaqsınız. Demək, bizdən ancaq cümlələri soruşur. Demək, bizdə, yəni lövhəmizi gəlin ikiyə bölək. Bir dəqiqə. Mən ekrana ikiyə böldüyüm üçün məndə biraz çətinlik yaradır yazmaq, amma çalışdığım qədər yazacaq. Demək, birinci e, bölünüb, bir də ikinci hissə bölünüb, ikinci Aha. 1-ci bir sözdən ibarət olanları 1-ci nin altından yazacağıq. Demək, yazdır. Yazdır. Sonra uşaqlar, uşaqlar sözdür deyə yazmıram. Qış fəsli söz birləşməsi də deyə yazmıram. E, mənimdir. Mənimdir olacaq bir sözdən ibarət söz yazıram. Mənimdir. Sonra evə getdi. Burada iki söz olduğu üçün yazıram ikinciyin altına. Evə getdi. Sonra dağlar sözdür deyə yazmıram. Ayı balası söz birləşməsidir deyə yazmıram. Məktəblidir. Məktəblidir bir sözdən ibarətdir deyə yazıram burda birinci sütuna. Məktəblidir. Sonra e, hamı sevinir. Hamı sevinir iki sözdən ibarətdir deyə yazıram burdan. Hamı sevinir. Sonra keçirik. Sərvətimizdir. Olacaq bir sözdən ibarət. Dir. Sonra bacısıdır. Sonra yazıram. Sonra ona əsəbləşdi iki söz deyə yazıram bu tərəfdən. Ona əsəbləşdi. Aha. O yalan danışdı. Bizdən iki və daha söz o yalan danışdı. Demək burdan yazacağıq. O yalan danışdı. Mhm. Dağlarda qar əridi. Üç söz olduğu üçün yenə. Dağlarda qar əridi. Sonra Günəşin şüaları söz birləşməsi deyə yazmıram. Şəkil çəkdi. İki sözlə cümlədə deyə yazıram. Çəkdi. Sonra ağlayır bir sözdən ibarətdir deyə yazıram. Ağlayır. Rəfiqəmdir. Bu da bir sözdür. sonra şəhərdir bir sözdür Maraqlı kitab oxudu 2-3 söz var idi deyə yazacam ikinci sütuna Maraqlı kitab oxudu Aha sonra meyvəni götürdü yenə iki sözdür meyvəni götürdü. Keçədir olacaq bir sözdür. Gecədir. Və sonuncu da o yorğundur. İki söz olduğu üçün yazırıq. O yorğundur. Uşaqlar, mən qaralamada yazdığım üçün, yani heç də asan deyil. Siz amma öz dəftərlərinizdə orfoqrafik qaydalara uyğun yazarsınız, səliqəli yazarsınız. Bir dəqiqə beləliyim oxunsun. Demək, bir sözdə olacaq: yazdır, mənimdir. Sonra məktəblidir, sərvətimizdir, batısıdır, yazıram, ağlayır, rəfiqəmdir, şəhərdir, gecədir. İkinci sütunda da yazacaqsınız ki, evə getdi, hamı sevinir, ona əsebləşdi, o yalan danışdı, dağlarda qərar idi, şəkil çəkdi, maraqlı kitab oxudu, meyvəni götürdü o yorğunlu. Sonra keçirik növbəti çalışmaya. Sözləri, söz birləşmələri və cümlələri qruplaşdıraraq uyğun sütunlarda yaz. Demək, yenə. Şirin çörək, şirin çörək olacaq söz birləşməsi. Məktub, söz. Yaz fəsli, söz birləşməsi. Qışdır, cümlə. Uşaqdır, cümlə qırmızı qələm söz birləşməsi göz söz ağıllı qız söz birləşməsi şokolad söz evə gedir cümlə uca dağ söz birləşməsi o taq otaq uşaqlar sözdür axşamdır cümlə pəncərə söz xeyirxah insan söz birləşməsi yazdır cümlə mehriban qız söz birləşməsi ağacdələn söz oxudu cümlə ətirli gül söz birləşməsi əlcək söz meşədən qaytdı cümlə səhərdir cümlə paxlava söz sonra keçirik növbəti çalışmaya ağacın üzərindəki sözlərin hər birindən istifadə etməklə söz birləşmələri düzəlt və verilmiş sətrlərdə yaz demək ağacın üzərində sözlər verilib hər birinə istifadə etməliyik, söz birləşmələri düzəltməliyik. Məsələn, baxın, burada 2 dənə ağaç veriblər. Biz onları birləşdirib söz birləşməli yazmalıyıq. Məsələn, birinci özləri yazıblar. Baxın, birinci dən dadlı, ikincidən meyvə oldu dadlı meyvə söz birləşməsi yaratdıq. İndi ikinci, qırmızı alma. Alma. Sonra növbəti turş, alça. Sonra qurusu, nə qurusu? Məsələn, ola bilər Ə, əncir qurusu. Sonra yaşıl yarpaq. Sonra qoz ləpəsi. Sonra qaldı bir də sarı limon. Limon. Baxın söz birləşmələrini də yaratdıq. Demək, keçirik növbətiyə. Verilmiş sözlərdən və söz birləşmələrindən istifadə edərək cümlə qurub yaz. Verilmiş sözlərdən və söz birləşmələrindən istifadə edərək cümlə yaz. Aha, cümlə yazırıq, hamsına yəni fərqli cümlələr yazırıq. Məsələn, qızıl payız gəldi. Məktəb, məktəblər açıldı. E, ma, Müğənnim mahnı oxudu. E, şam ağacı, şam ağacı bəzəndi. E, paytaxt, e, paytaxtdır. Dəniz dalğalıdır. Maraqlı kitab oxudum. E, çiçəkləri dərdim şəkil çəkdirdik. Hündür bina gözoxşayırdı. Soyuq hava insanın nəfəsini kəsirdi. Yəni siz də istədiyiniz cümləni qurup yaza bilərsiniz. Son növbəti çalışmaya baxırıq. Aşağıdakı cümlələrdən söz birləşmələri tap və altından xətt çək. Aha. Biz yenə söz birləşmələrini tapacağıq. Ayı qış yuxusundan təzəcə ayılmışdı uşaqlar. Burada qış yuxusunun altından xətt çəkəcəksiniz. Biz ana yurdun cəsur əskərləriyik. Burda ana yurdun altında xətcəkəcəksiniz. Ulduzlar ayın ətrafında gül kimi səpələnmişdi. Ayın ətrafın, ət, ətrafı ətrafı. Burdan xətcəkəcəksiniz. Palıt ağacının qozaları sıx olduqda qış çox sərt keçər. Palıt ağacının altından xətcəkəcəksiniz. Quşların səsi sakitçiliyi pozurdu quşların səsinin altında xətcəkəcəksiz. Demək 95-ci səhifəni də bitirdiq. Uşaqlar, məndə bu kitabın PDF-i olmadığı üçün belə bir valideynimiz şəkil çəkib atıb. Çox sağ olsun. Ona görə də şəkillər biraz keyfiyyətsizdir. Baxırıq növbəti çalışmaya, səhifə 96-ya. Aha, sözləri oxlarla birləşdirərək söz birləşmələri düzəlt. Maraqlı hekayə. Baxaq ağıllı uşaq ola bilər. Gəlin başdan oquyaq. Ağıllı uşaq, turş, alçaq, çalışqan şagird. Dəftərin üzü, məktəbin baxaq, direktoru, məktəbin direktoru. Yaşıl yarpaq, tənbəl oğlan, məktəbli qız uca bina. Yəni bunları belə mən dediklərimi birləşdirərsiz. Sözləri sarı, cümlələri qırmızı, söz birləşmələrini yaşıl rəngdə boya. Demək, biz sözləri, sözləri sarı edəcəyik. Sözlər sarı. Sarı. İndi mən deyəcəyim sözləri, yəni deyəcəyim sözləri sarı rəngdə rəngləyin. Baxın, qoçaq yazılan yarpağı qoçaq, qulaq bir də portağal. Qoçaq, qulaq, portağal. Uşaqlar, bunları sarı rəngdə rəngliyərsiz. Söz birləşmələrini yaşıl. İndi ağacın kölgəsi, ağır daş və küknər ağacı. Bu üç sözü də yaşıl rəngdə rəngləyin. Və sonda cümlələri Demək biz cümlələri qırmızı. İşıqdır məşəyə yollandı, yerinə yetirdi. Yəni bunları da qırmızı rənglə rəngliyarsınız. Demək, növbəti çalışmaya baxıram. Birinci tərəfi ad bildirən sözlərlə ifadə olunan söz birləşmələrini tapıb altından xətcə. Birinci tərəfi ad bildirən sözlərlə ifadə olunan söz birləşmələrini tapdır. Qalın kitab. Qalın kitab. Uşaqlar, baxın, burada ikinci tərəfi də ad bildirən. Ona görə də bu söz sayılmır dəkən mən qaralamamı bağladım. Bir dəqiqə. Aha. Quşların səsi. Quşların səsi. Ona görə də biz bunu götürürük, quşların səsi. Sonra qırmızı ton ikinci tərəf olduğu üçün götürmürəm. 5 stol ikinci tərəf olduğu üçün götürmürəm təcəllü uşaq ikinci tərəfdə deyə götürmürəm. Çiçəyin ətri. Ətri. Sonra meyvənin dadı. Dadı. Sonra bahar fəsli. Sonra pəncərənin şüşəsi. Şüşəsi yazarsınız siz. Ağacın budaqları ğhə nəzərsiz. Sonra iki qələmi götürmürəm, şirin meyvəni götürmürəm və sonuncu kitabın üzü. Məndə yer qalmadı, yuxarıdan yazım. Kitabın üzü. Gözəl. Aha. Demək bunlarda uşaqlar birinci tərəf ad bildirir. Yəni söz birləşmələrini tapıb birinci tərəfi ad bildirən e, söz. Quşlar, çiçək, meyvə, bahar. Yəni hamsa ad bildirdiyi üçün bu e, söz birləşmələrini götürürük. Sonra keçirik növbəti sonuncu səhifəmizə. Söz, söz birləşməsi və cümlələri cədvəlin sütunlarına uyğun yerləşdirin. Quşların səsi söz birləşməsi, alma ağacı söz birləşməsi, işıqlıdır cümlə, kənddən gəldi cümlə, qarğıdalı söz, vedrə söz, şalalənin səsi söz birləşməsi. İsti hava söz birləşməsi. Gəmidədir cümlə. Palıd yarpağı söz birləşməsi. Hazırlayır cümlə. Səhərdir cümlə. İşığı söndürün cümlə. Armud söz. Vəhşi heyvan söz birləşməsi. Qarğı dalı söz. Yazdı cümlə. Dağ çayları söz birləşməsi. Dəniz söz. Pələng söz. İsti çörək söz birləşməsi, rəndə söz. Sonra keçirik növbəti çalışmaya, sonuncu tapşırığa. Nöqtələrin yerinə uyğun gələn söz və söz birləşməsini yazaraq cümlədə işlət. Yazaq. E, məsələn, e, məsələn yaza bilərik, Ayselin bacısı ağıllı qızdır. E, müəllimə qulaq asmaq lazımdır. Cavid pulunun yarısını xərclədi. Güllərin ət, ətri ətrafa yayılmışdı. Günel anasına hədiyyə hazırladı. Bu günlük bu qədər uşaqlar. Çalışacağam ki, növbəti səhifələri də tezliklə paylaşım. Özünüzə yaxşı baxın. Hələlik.